Bugün Səbari rayon məhkəməsində Elina Hacıyeva işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə zalına buraxılmayan jurnalist və fəalların bir qismi məhkəmə binasının qarşısında etiraz aksiyası keçiriblər. 162 saylı məktəbin direktoru Sevinc Abbasova iki dəfə media nümayəndələrinin suallarını cavablandırıb. O bildirib ki, Elina Hacıyeva intihar edərkən psixotropik maddələrin təsirində olub. 125-ci maddəyə xitam verilməsini mən düzgün hesab eləmirəm. Bu barədə bizim deməli mənim vəkilim birinci tanışlıq məhkəməsində vəsatət verdi, amma bizim vəsatətimiz rədd olundu. Mən çalışacağım ancaq buna ki, nəyəsə nail ola bilim. Yeri gəlmişkən mənim vəkilimdir, deməli, Sadiq müəllim Sadiq Bağırov. Nə suallarınızı ona da verə bilərsiniz? Təcili yardımın çağırılması ilə bağlı ittihamlar səsləndirilib. Bəli, bəli, tamamilə doğrudur. Təcili yardım 84 dəqiqə geç çağırılıbdır. Amma mən geç də sizin... Geç çağırılıb, geç gəlib. Geç çağırılıb. Mən heç kəsi günahlandıra bilmərəm. Deməli, 84 dəqiqə geç çağırılıbdır, dedim, təcili yardım. Onun da, bilirsiniz, Elina Hacıyevanın məsələsi adi, bilmirəm necə sözlərimi ifadə edeyim ki, uyğun gəlsin. Onun, deməli, intiharı məsələsi adi intihar məsələsi deyildi. Məsələnin içərisində psixotrop maddənin təsiri altında intihar olunması vardı və yəqin ki, orada polislər müəyyən bir araşdırma apardılar. Sonra da biz onu yola salanda o uşaq sağ-salamat idi. Xəstəxanada da yanına getmişəm. Düzdür, məni reanimasiyaya buraxmayıblar. Uzidə olmuşam 6 ilə, ayın 4-də 6 ilə 8 arası. Uşağın yanında olmuşam. Tək idi, heç kəs yox idi. Gözlədim ki, bəlkə valideynlərdə kimsə gələr, qoyub gedə bilmirdim onu. Uşaqla da çox mehriban söhbətlərimiz olur. Yəni mənim Elina ilə məktəb direktoru kimi, yəni çox direktor olmaqdan əlavə mən eyni zamanda coğrafiya müəllimiyəm. Və uşaqlarla ünsiyyət qurmağa mənim heç bir problemim yoxdur. Elinikada mənə görən kimi, o biri uşaqlar kimi, koridorun başında olsa, tez qaça-qaça gəlib yanmaz, draftı biriktiricə, onun özləri bir borc bilir. Məktəb direktorunun bacısı Natavan Quliyeva jurnalistlərin müsahibəsi zamanı Elina Hacıyevanın ölümündə Qurbanov Vüqar Qəhrəmanoğlunun təqsirkar olduğuna ehtimal etdiyini bildirib. Mən keçən dəfə məhkəmədə gördüklərim haqqında danışmaq istəyirəm. 125-ci maddəyə xitam verildi. 125-ci maddə bildiyimiz kimi ölüm həddinə çatdırmaq maddəsidir. Biz tələb elədik ki, məhkəmədən ki, bu maddə çıxarılmasın. Bu maddə çıxarılmasın. Ona görə ki, həqiqətən də Elinanı ölümə sürükləyən şəxslər var. Kimlərdir? Kimlərdir? İndi mən deyəcəyəm sizə. Mən Elinanın tam istintaqın materiallarına əsaslanıram. Əlimdə sübutlar var. İstintaqın materiallarına əsaslanıb deyirəm ki, Elinanın deməli, son iki günündən danışıram siz üçün. Aprel ayının 3-dən və 4-dən. Aprel ayının 3-dən etibarən Elinaya zənglər başlayıb gəlmək. 8 deməli zəng olub bu insana. 17 dənə də mesaj yazılıb bu insana. Qurbanov Vüqar Qəhrəmanoğlu tərəfindən 1974-cü il təvəllüdlü. Salyan rayon sakini, 45 yaşlı, 3 uşaq atası, ailəsindən boşanıb. Ailəsindən ayrılıb. Onun uşaqları da bu rayonda, deməli, şeydir, 10-cu sinifdə oxuyan qızı var, 11-ci sinifdə oxuyan qızı var. Həmin məktəbdə? Yox, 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 səfsin başqa məktəbdə, amma bu rayonda. Deməli, 11-ci sinifdə oxuyan qızı var, 10-cu sinifdə oxuyan oğlu var, 6-cı sinifdə oxuyan qızı var. Həmin adam başlayıb zənglər eləməyə. Ayın 3-dən etibarən. Ayın 3-dən etibarən Elinaya zənglər eləyib. Əvvəlcə mehriban danışıblar. Çox mehriban danışıblar. O kontr öz dediyi, verdiyi ifadəyə görə, Qurbanov Vüqar Qəhrəmanoğlunun verdiyi ifadəyə görə çox mehriban danışıblar. Danışıblar və o kontr təklif edib Elinaya, nə bilim, axı məktəbə gedib gedmədiyi haqqında məlumat istəyib. Amma günortadan sonra nəyə görəsə, bu zənglər bloka atılıb. Və bu Vüqar öz izahatında göstərir ki, istintaq materiallarında mən smartfon tipli telefon işlətmirəm, ancaq mesaj gedir, mesaj gəlir, ancaq zəng eləyə bilirəm, zəng gəlir. Mobil telefonu, Nokia adlı mobil telefonu var deyəsən onun. Deməli, həmin nəyə görəsə günahdan sonra blok edir onun zənglərini və başlayır Vüqar, Qurbanov Vüqar Qəhrəmanoğlu, Elinaya mesajlar yazmağa ki, mənim, əvvəlcə xahiş edir ondan ki, mənim zənglərimi blokdan çıxartın. Çıxart mənim zənglərimi blokdan, mənim səninlə söhbətim var, mənim sənə deyəcəklərim var. Həmin günü, aprelin 3-də, axşam üstü saat 7-nin yarısında bu adam mesaj yazır Elinaya. Yazır ki, mən sizin evin qabağındayam, aşağı düş, mənimlə görüş, mənim sənə deyəcəklərim var. Elinaya bana heç bir cavab vermir. Növbəti bir mesaj yazır, həmin mesajda deyilir ki, əgər məni ilə görüşməsin, mənim zənglərimi blokdan çıxar, sabah səni məktəbə gəlməyə peşman edəcəyəm. Yaxşı, ayın 4-ü səhər-səhər 8-ə 15 saat işləmiş həmin adamdan mesaj gəlir Elinaya ki, mənim zənglərimi blokdan çıxart, mənim sənə deyəcəklərim var, tənəffüsdə mənə zəng elə. İkinci bir mesaj gəlir 8-ə 28 dəqiqə qalmış.
8-ə 28 aya qalmış gələn mesajın məzmunu belədir ki, əgər sən mənim zənglərimi blokdan çıxarmasan, əgər sən mənimlə görüşməsən, mən sənin sizin evinizin yerini bilirəm. Sənin oğlunlarla nə oyunlar çıxartdığını bilirəm. Və mən o sübutların hamısını gedib sənin valideynlərə deyəcəyəm. Üçüncü mesaj gəlib, 9-a 8 dəqiqə işləmiş. 9-a 8 dəqiqə işləmiş gələn mesajın mövzusu budur ki, mən gəlmişəm məktəbin içərisindəyəm. Sən hansı otaqdasan, digərimi gəlim. Deməli, buradan belə görsənir ki, istintaq materiallarından, bu verilən izahatdan belə görsənir ki, Elinanı girliyib salıblar o məktəbə. Elinanın başqa bir çarəsi olmayıb. Elina ancaq özünü məktəbin pəncərəsindən atmaqda görüb. Çünki evinin yerini bilir bu adam. Amma bir dənə baxın maraqlı faktdır ki, bu adam, belə bu boyda fakt var ortalıqda. Bu adam əlini qolunu sallaya-sallaya izahatını verib çıxıb gedib.